Təhsil Nazirliyi tərəfindən ümum təhsil məktəblərində basketbol üzrə seçim xarakterli yarışlar keçirilir. Gəncədə də bu istiqamətdə seleksiya işləri aparılır. Seçim yarışlarının açılış mərasimində bu idman növünün inkişafı yönündə aparılan işlərdən danışan mütəxəssislər bu cür seçimlərin vacibliyini vurğulayıblar. İstedadlı basketbolçuların üzə çıxması üçün məktəblərdə belə yarışların hər il təşkil edildiyi qeyd olunub. Seçim turnirində Gəncədə fəaliyyət göstərən orta ümum təhsil məktəblərinin 7-9-cu sinif şagirdlərindən ibarət komandalara baxış keçirilib. Seleksiyaya ümumilikdə 400-ə yaxın məktəbli qatılıb. Bildiyimiz kimi ölkədə, dünyada baş vermiş bu pandemiya ilə bağlı idman növlərinin inkişafına bağlı tənəzzülə uğramışdı. Biz də həmin o arxada qalan o itkilərimizi tədricən həyata keçirməyə, inkişaf elətdirməyə çalışırıq ki, idman növü, basketbol idman növü inkişaf eləsin. Bu kütləvəyə də nail olmaq üçün bildiyimiz kimi məşqə gələn idmançıların məşğulu hamısı orta ümumi təhsil məktəblərinin şagirdləridir. Biz də çalışırıq ki, ümumi təhsil məktəblər arasında belə də kütləvi yarışlar keçirək və oradan istedadlı idmançıları aşkar edib məşqlərə cəlb edək. Seçim yarışında gündə 4 oyun keçirilir. Olimpiya sisteminin tətbiq olunduğu turnirdə uduzan komandalar mübarizəni dayandırır. Yarışların keçirilməsinin məqsədi isə bu yaş qrupunda zona mərhələsi olacaq, şəhər mərhələsindən sonra, sonra final mərhələsi olacaq, Bakı şəhərində keçiriləcək. Biz də öncədən bu yarışları təşkil edirik ki, həmin mərhələlərdə, zona mərhələsində, final mərhələsində Gəncə komandası yüksək nəticələr əldə eləsin. Bu yarışda Gəncə şəhərin ümumi təhsil məktəblərinin 38 komanda iştirak eləyir. Bu o deməkdir ki, burada kütləvi artıq təmin olunubdur və bizə üzərimizə düşən məşqlərdən burada 20 komandalara, şəhərin 20 komandasını idmançılara cəlb etməkdir. Yarış fevralın 15-nə kimi davam edəcək. İlk 3 yeri tutan komandalar Gəncə Şəhər Təhsil İdarəsi tərəfindən diplom, medal və kubokla təltif ediləcəklər. Orxan Cəfərzadə, Rüfət Vaqifoğlu, Gəncə.